Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Endirmə düşmüş katalogumu sizə göstərmək istəyirəm. Eni 1 metr 6 santı, uzunluğu 10 metr. Parça tərkibli tam yüklə bilən aboydu. Qiyməti endirmə düşüb 18 manata. Əvvəl 50 manat, 45 manat olub aboydan qiyməti. Hazırda 18 manatdır. Kimlərsə istəsə mağazamıza yaxınlaşıb endirmə düşmüş mallardan ala bilər. Sayları da var məsəl üçün, baxın. 5529. Sadə modellər də var belə. Mermer tekstürlerdi. Bunların hamısı 18 manat kıymetleri. Tam yüzyılan aboylar.